Hörmətli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün Masazır qəsəbəsində Araz Marketə yaxın belə bir altı garaj, həyət evi satışı çıxarılıb. Nəzərinizə çatdırıram ki, bu ən yəni, çox düşmə bir qiymətə təklif olunur. Evin belə bir xarici görünüşü var. Alt səsində, yəni iki maşının tam sərbəst şəkildə daxil olması üçün geniş bir ərazisi var. Baxın. Yəni burada iki maşın tam rahatlıqla daya bilər. Burada aşağıda belə bir təmirsiz otağı var. Yəni burada siz istifadəyə verə bilərsiniz. Burada da konzessiya xətti var. Yəni buranı da yay mətbəxi kimi nəzərdə tutmaq olar. Və aradacı olaraq digər bir otaqdır. Mas hazırda ikinci araz marketə yaxın bir yerdədir. Nəzərə çatdırım ki, ev, yəni kredit yolu ilə satılmır. Qiyməti 45.000 manatdır. Baxın, B1 alt hissəsində qarajı var. Bel həyəti var. Yəni qiymətdə endirim olunacaq, hörmətli izləyicilərimiz. Amma yəni elə də bir fantastik qiymət endirimi olunmayacaqdı. Yəni kiçik bir summada endirim nəzərdə tutulub. Baxın, belə bir həyəti var. Və irəliyən dəqiqələrdə bu gözəl evin içlən də səyahətindən təqdim edəcəm. Tam sənədlidir. Tam, sənədlidir bu. Yəni ərazi də baxın, yəni heç evləri, hamısı yəni əla məhəllədir. Qulxoy məhəlləsi deyil. Khudmani, yəni gənc ailələrin yaşaması üçün gözəl bir həyət evidir. Yəni aşağı hissədə nə vaxtsa ailə üzvləri artdıqda aşağı hissədə ev kimi nəzərdə tutmaq mümkündür. Yəni az öncə də ordakı otaqların proyektini sizə təqdim etdim. Bura qonaq otağıdır. Baxın, bir-bir qonaq otaqları hormətinizdə izləyəcəyik biz. Gözəl divanlar hazırlanır. Kombi xətləri çəkilib. Bura mətbəxidir. Yəni mətbəx də nisbətən genişdir. Bura ikinci otağıdır, yataq otağıdır. Bura isə üçüncü otağıdır. Bura hamam otağıdır. Hörmətli izləyicilərimiz, bura qədər izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın.